Hürmetli izleyicilerimiz, masajırda mərkəzdə, dayanacağa yaxın yerdə yeni bir iki mərtəbəli evimiz çıxıb satışa. 4 otaqdan ibarət iki mərtəbəli evdir. Deməli, ev haqqında sizə ümumi məlumat verim. Evdə son tamamlama işləri gedir. Həyət zat təmizlənəcək. Deməli, birinci mərtəbənin dəhlizidir. Dəhlizin sol tərəfində vanna otağı yerləşir. Tam təmirli vəziyyətdədir. Ev ümumi 4 otaqdır. Birinci mərtəbədə bir otaq, bir mətbəx, vanna otağı. İkinci mərtəbədə isə 3 otaq, bir vanna otağı yerləşir. Deməli, birinci mərtəbənin otağıdır. Göstərirəm sizə. Hazır təmirli evlərdir. Birinci mərtəbənin mətbəxidir. Pirəkəndir, ikinci mərtəbəyə çıxışdır. Ev qoşadaşdan tikilib, beton fundament qoyulub, suyu, qazı, işığı daimidir, kanalizasiya xətti var, kupçalıdır ən əsası. Bu ikinci mərtəbənin bir otağı. İkinci mərtəbədə bir yataq otağı. Balkonudur. Qabağında balkonudur. İkinci mərtəbənin sanüzə otağıdır. Və burada uşaq otağıdır. Bu evin qiyməti 55 min manatdır. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.